İnsana yardım etmək insanlıq borcudur. Həyatından şikayətçi olma. Çünki bizimləsən. Oktyabrın 11-dən yoxa çıxan Əslanə. 17 yaşlı qızın başına nə gəldi? Aynurənin gözləri yoldadır. Lumiyə bacısının səsinə səs verəcəkmi? Bioloji valideynlərini axtaran sevinç. Keçmişin sirləri açılacaqmı? Müğənni Sevda Əli qızının dayısı hardadır? Canlı telefon bağlantısına qoşulan qadın kimdir? Atasının axtarışına çıxan Ruhiyyə. İllər sonra onun doğmasından xəbər çıxacaqmı? Sabah saat 15:50-də bizimləsən.